Dedim birinde 1993. ilde ben Kəlbəcərdəydim. Bu zaman girdiğim qərargaha orada mənə Nəcməddin Sadıqov Pənah Hüseynovu təqdim elədi. Dedim mən tanıyıram, mənim tələbəm olub. O da dedi mənim müəllimim olub. Qaydanda isə mən bilmədim nə danışdılar, nə danışmadılar. Qaydanda bu istəyirdi Seydlilərdən gəlsin, yuxarıdan yəni dağ tərəfdən. Bu kim? Pənah Hüseynov. Mən isə ona dedim ki, xeyr, mənimlə gedəcəksiniz. Mən onun maşına əyləşdim ortada dəcə. İşıqları söndürdüm, gətirdim Qılıncılı körpüsünə. Çiçək dağın yanında bizim qərargahımız vardı. Bu dedi ki, mən gedirəm, 12 nəfər də ondan var idi, 12 nəfər də vardı, 10 nəfər, 12 nəfər var idi uşaqlar. Dedim, mən gedirəm, dedim, gedin. Səhərisi Nəcməddin Sadıqov gəldi, dedi ki, Pənah Hüseynov mənə 50 maşın, sursat yox, 50 maşın manevr evləmək üçün. Bizim texnikamız yox idi. Mənim məsəl üçün rotanı bir tərəfdən o tərəfə göndərmək üçün texnikamız yox idi. O dedi ki, 50 maşın mən Gəncədən sizə göndərəcəyəm. Nəcməddin Sadıqov saat 1-də gəldi, dedi ki, bəs mən xahiş edirəm sizdən, gedin Laçınlar, Kəlbəcərlər sizi tanıyırlar, Murov dağından 50 maşın qalıb orada, onlar gətirməlisiniz. Dedim, yaxşı, çox sağ olun. Getdim, ancaq saat 3-də çıxdım xanlara, axşam saat 3-də. Maşın da doludur uşaqlarına. Heç bir maşın yox idi. Getdim Gəncəyə. Gəncədə soruşdum ki, Pənah Hüseynov yol bura gəlib, bəs sizə deyib ki, dedi, bura gəlməyib, gəldi, çıxdı, getdi, deyir, biz görmədik onu. O deyir, heç bir maşın yoxdur. Oradan qaydanda gördüm ki, üzrə briqada Hacıkətdədir. Kim sizə dedi çıxın? Nəcməddin Sadıqov. Nəcməddin Sadıqovdan soruşuram, bəs Laçında kim çıxartdı o briqadanı? Dedi, ministr abarının əmri var. Aydındır. Sualmadım.